Salam dostlar, ötən həftə yaşanan ən mühüm hadisələrin icmalı ilə Ermənistan xəbərləri başlayır. Nikol Paşinyan Qarabağdakı uğursuzluqda sabiq hakimiyyəti günahlandırıb. O, Serj Sarkisyanın Qarabağın yarısını Azərbaycana təslim etməyə hazır olduğunu deyib. Paşinyan Qarabağda referendum məsələsini də absurd adlandırıb. Referendumda 40 min Azərbaycanlı və 130 min erməninin iştirak etdiyini və ermənilərin səs çoxluğu qazandığını düşünsək, bəs 40 min Azərbaycanlı necə olacaq? Onlar öz müqəddəratını təyin etmək istəsələr, məsələ necə həll olunacaq? Referendum harda keçiriləcək? Qarabağda yoxsa bütün Azərbaycanda? Paşinyan bildirib. Paşinyan həmçinin müharibənin başlanmasında Ermənistan tərəfini günahlandırıb. Ordunun silahla təchiz olunması Ermənistanın müharibəyə hazırlaşdığını göstərirdi. Ultramodern Su-30'ları alaraq müharibə yaratdıq, Paşinyan deyib. Ermənistanda 44 günlük müharibə ilə bağlı 1580 cinayət işi açılıb. Baş prokurorluğun məlumatına görə 628 nəfər təqsirləndirilən şəxs qismində istintaq prosesinə cəlb olunub. Onların içində yüksək rütbəli hərbiçilər də var. Ermənistan parlamentində aprel döyüşləri ilə bağlı yaradılan komissiyanın yekun hesabatının qapalı keçirilən iclasda təqdim olunması barədə qərar qəbul edilib. İclasa keçmiş prezident Serj Sarkisyan və sabiq baş nazir Karen Karapetyan da dəvət olunub. Komissiyanın sədri Andranik Keçəryan hesabatın dövlət sirri hesab edilməyən hissələrinin ictimaiyyətə açıqlanacağını deyib. Gümrüdə yerləşən 102-ci hərbi bazanın Sünikdə iki məntəqəsi yaradılacaq. Bu barədə Nikol Paşinyan məlumat verib. Onun sözlərinə görə İran və Azərbaycanla sərhəd olan Sünikdə yaradılan məntəqələr təkcə vilayətin deyil, Ermənistanın təhlükəsizliyi üçün də vacibdir. Erməni zabitləri Rusiya hərbi məktəblərində təhsil alacaqlar. Bu barədə Ermənistan Müdafiə Naziri Vağaşa Qarutunyan məlumat verib. Onun sözlərinə görə ordunun yenidən təşkili işi Rusiya mütəxəssislərinin iştirakı ilə həyata keçirilir və bu prosesdə erməni hərbiçilərinin Rusiya hərbi məktəblərində özlərini inkişaf etdirməsi vacibdir. Vazgen Sarkisyan adına hərbi universitetdə rus dili auditoriyasının açılışı olub. Tədbirdə Ermənistan Müdafiə Naziri Vağaşa Qarutunyan və Rusiyanın İrəvandakı səfiri Sergey Kapırkin iştirak edib. Suvorov adına auditoriyada rus dilinin peşəkar səviyyədə öyrədilməsi həyata keçiriləcək. Xatırladaq ki, hazırda Ermənistan ordusunda Rusiya mütəxəssisləri tərəfindən təkmilləşdirmə işləri aparılır. Ermənistan Müdafiə Naziri Vağaşa Qarutunyan Sünik vilayətinin Azərbaycanla sərhəddə aparılan demarkasiya işləri barədə məlumat verib. O, Ermənistan ordusunun mövqelərini geri çəkməsi ilə bağlı mətbuatda yayılan xəbərlərə münasibət bildirib. Azərbaycanla sərhədin reliefi mürəkkəbdir və bütün sərhədlər Ermənistan Sovet Sosialist Respublikasının xəritəsinə istinad olunaraq qorunur. Bəzi yerlərdə irəli getmə və geri çəkilmələr var, amma bunların əhəmiyyətsiz olduğunu düşünürəm. Bu məsələ demarkasiya işlərində həllini tapmalıdır, Qarutunyan deyib. Ermənistan sərhəd qoşunlarının keçmiş komandanı Armen Abrahamyan Azərbaycanla sərhəddə yaşananlardan danışıb. O, hazırda davam edən prosesin delimitasiya və demarkasiya kimi təqdim olunmasını qəbul etmədiyini bildirib. Sərhədlərin dəqiqləşdirilməsi işi ilk növbədə diplomatik işdir və bununla hər iki ölkənin xarici işlər nazirlərinin nəzarəti ilə yaradılan komissiya məşğul olmalıdır. Bu işi hərbi xidmətə həvalə etmək olmaz, deyən Abrahamyan, görəsən İrəvanda ümumiyyətlə Ermənistanın ərazisinin nə qədər qaldığından xəbərdardılar, deyə fikrini tamamlayıb. Ermənistan Xarici İşlər Naziri Aray Vazyan Azərbaycanla sərhəddə aparılan delimitasiya və demarkasiya işlərindən danışıb. O, sərhədin rəsmi qaydada bölünməsi ilə bağlı heç bir məsələ müzakirə olunmur. Bu, rəsmi Bakı ilə diplomatik əlaqələrin bərpasından və birgə komissiya yaradılandan sonra ola bilər, deyib. Ermənistanda əsgər ölümü qeydə alınıb. 2002-ci il təvəllüdlü Artyom Melkonyan cənub istiqamətində yerləşən hərbi hissələrin birində öz yoldaşı tərəfindən silahla vurulub. Faktla bağlı cinayət işi açılıb. Azərbaycan 3 erməni hərbiçisini Ermənistana təhvil verib. Robert Vardanyan, Samvel Şuxyan və Seyran Tamraziyanı daşıyan təyyarə İravanın Erebuni havalimanına inib.
Ermənistan Silahlı Qüvvələri Baş Qərargahının rəis müavini Karen Abrahamyan vəzifəsindən azad edilib. General leytenantın vəzifədən uzaqlaşdırılması ilə bağlı təklifi Nikol Paşinyan verib. Fərman Prezident Armen Sarkisyan tərəfindən imzalanıb. Ermənistan parlamenti fərarilikdə təqsirləndirilənlərin əffi ilə bağlı qanun layihəsini qəbul edib. Beləliklə, 26 sentyabr 2020-ci ilədək hərbi xidmətdən yayınan təxminən 5500 nəfər haqqında açılan cinayət işinə xitam verilib. Rusiya Xarici İşlər Naziri Sergey Lavrov İravana səfər edib. O, Ermənistanlı həmkarı Ara Ayvazyanla görüşüb. Ayvazyan Azərbaycanda saxlanılan dırnaqarası hərbi əsirlərdən danışıb və onların dərhal qaytarılmalı olduğunu bildirib. Lavrov, sülhməramlı kontingenti məsələni diqqətdə saxladığını deyib. Görüşdə həmçinin regionda kommunikasiyaların açılması, eləcə də Qarabağ məsələsi ətrafında müzakirə aparılıb. Görüşdən sonra nazirlər bioloji təhlükəsizlik haqqında memorandum imzalayıblar. Lavrov səfər çərçivəsində Nikol Paşinyanla da görüşüb. Paşinyan üçtərəfli bəyanatın tələblərinin yerinə yetirilməsi üçün əlindən gələni edəcəyini bildirib. Bununla yanaşı o, Azərbaycanın münasibətlərin qaydasına salınması istiqamətində atılan addımları pozduğunu söyləyib. Lavrov Rusiyanın Ermənistanın təhlükəsizliyinin təmin olunması istiqamətində fəaliyyətini davam etdirəcəyini qeyd edib. Ermənistan Türkiyə ilə sərhədləri açmağa hazır deyil. Bunu Ermənistan Milli Təhlükəsizlik Xidmətinin keçmiş direktoru, Vətən Partiyasının sədri Artur Vanitsyan deyil. Onun sözlərinə görə hazırda nə ölkənin iqtisadiyyatı, nə də təhlükəsizliyi sərhədlərin açılmasına hazırdır. Bu məsələni təxirə salıb, daha vacib işlərlə məşğul olmalıyıq, Vanitsyan deyib. Ermənistanın sabiq prezidenti Levonter Petrosyan, Robert Köçəryan və Serj Sarkisyana birləşməyi və seçkilərdə birlikdə mübarizə aparmağı təklif edib. Petrosyan bildirib ki, bu məsələ martın 25-də keçirilən görüşdə müzakirə olunub. Köçəryan özünün yaratdığı Ermənistanın qurtuluşu hərəkatına xəyanət edə bilməyəcəyini əsas gətirərək təklifi rədd edib. Sarkisyan təklifə münasibət bildirməyib. Levonter Petrosyanın sözlərinə görə, Paşinyan hökumətinin hakimiyyətdə qalması Ermənistan üçün Türkiyə və Azərbaycandan gələ biləcək təhdidlərdən daha təhlükəlidir. Levonter Petrosyanın mövqeyi Nikol Paşinyanın kəskin reaksiyasına səbəb olub. Paşinyan Petrosyanın bundan əvvəl də hakimiyyəti ələ keçirmək üçün bənzər cəhdlər etdiyini xatırladıb. Levonter Petrosyanın açıqlaması Robert Köçəryanın ofisi tərəfindən də etirazla qarşılanıb. Qapalı görüşlərin təfərrüatlarının bir tərəfli açıqlanması və təhrif edilməsinə həmişə qarşı olmuşuq, Köçəryanın komandası bildirib. Serj Sarkisyanın komandası da Petrosyanın bu açıqlama ilə bağlı görüş iştirakçılarını əvvəlcədən məlumatlandırmalı olduğunu qeyd edib. Ermənistan Prezidenti Armen Sarkisyan heç bir siyasi partiyanı dəstəkləmədiyini bildirib. Konstitusiyaya görə prezident heç bir siyasi partiyaya üzv olmamalı və bitərəf qalmalıdır deyən Sarkisyan, 20 iyuna planlaşdırılan növbədən kənar seçkilərdə heç kimi dəstəkləməyəcəyini söyləyib. Ermənistan Baş Prokurorluğu Prezident Armen Sarkisyanın ikili vətəndaşlığının gizlədilməsi faktı ilə bağlı araşdırma aparır. Vəkillər Palatasının rəhbəri Ara Zöhrabyanın verdiyi məlumata görə, Cinayət Məcəlləsinin 325-ci maddəsinin 1-ci bəndi ilə iş başladılıb. Vəkillərin müraciətində bildirilib ki, Sarkisyan 2003-2012-ci illərdə Böyük Britaniya vətəndaşı olub. Konstitusiyaya görə Prezident vəzifəyə seçilməzdən öncə son 6 il ərzində Ermənistan vətəndaşlığını daşımalıdır. Vəkillər Palatasının yaydığı məlumatda qeyd olunub ki, Armen Sarkisyanın Britaniya vətəndaşlığının müddəti 2012-ci ilin noyabrında başa çatıb. O isə 2018-ci ilin martın 2-sində prezident seçilib. Qanunvericiliyə əsasən Armen Sarkisyanın Britaniya vətəndaşlığı 2012-ci ilin 1 mart tarixindən gec olmayaraq ləğv edilməli idi. Xatırladaq ki, buna qədər 53 vəkil məsələnin araşdırılması məqsədi ilə xüsusi istintaq xidmətinə müraciət etsə də rədd cavabı almışdılar. Ermənistanda COVID-19 əleyhinə vaksinasiya prosesi davam edir. Ötən həftə baş nazir vəzifəsini icra edən Nikol Paşinyan və həyat yoldaşı Anna Akopyan da peyvənd vurdurub. Onlara hansı vaksinin vurulması barədə məlumat verilməyib. Hazırda Ermənistanda Vaxzevria, Sputnik və Coronavac vaksinlərindən istifadə olunur. Paşinyan vətəndaşları vaksinasiya prosesində iştirak etməyə çağırıb. Ermənistan qrasmeysteri Levon Aronyan avqust ayında Amerika seçməsinə qoşulacaq. Bu barədə şahmatçı özü məlumat verib. Xatırladaq ki, Aronyan bir müddət öncə Amerikaya köçməyə qərar verib.
O, kariyerasının növbəti illərində Ermənistanı beynəlxalq yarışlarda təmsil etməyəcəyini bildirir. Latviya parlamenti qondarma erməni soyqırımını tanıyıb. 100 deputatdan 58-i müzakirəyə çıxarılan məsələnin lehinə səs verir.